Birinci sual, deməli 2x, y 3 əmələ gəlir 2x, y2 üstə gəl y2. Bu 0,8 mol, bu 0,4, bu da 0,2. Taralı sabitinə molla getmək olmaz, amma həcm 1 olduğuna görə qatlıq da C bərabərdir nü bölü V və 1 olduğuna görə elə maddə miqdarı qatlığa bərabərdir. Bu yazıb burada tararlıq anında, yəni bu tararlıq rəqəmini biz buradan tararlıq sabitini tapa bilərik. K tararlıq bərabərdir 0,4'ün kvadratı vurulsun 0,2 aşağıda 0,8'in kvadratı. Buradan tapırıq ki bu 0,5 eləyir. Demək tararlıq sabiti 0,5 bu birdən kiçik rəqəmdir. Tararlıq sola yönələcək. Çünki birdən kiçik rəqəmlər soldadır. Bu zaman deməli solda duran artacaq, sağda duran azalacaqdır. Biz bunların əmsalını hər birini məhsula vuraq. Solda duran əmsalı qədər artacaq. Sağda duranlar əmsalı qədər azalacaq. Və sonda 1,3 mol qaz qarışıq olacaqdır. 0,8 plus 2A x y3'dür. 0,4 çıx 2A x y2'dir. 0,2 minus A y2'dir. Bunlar 1,13'e bərabərdir. Buradan biz A'nı tapırıq. A buradan 0,1 eləyir. Və biz A'nı 0,1 tapandan sonra yerine yazırıq. Burada yerine yazanda bu 1 eləyir. Burada yerine yazanda bu 0,2, bu da 0,1 eləyəcək. Və artıq növbəti tararlıq sabiti K tararlıq bərabərdir 0,2'nin kvadratı, yəni x y2 üçün 0,1 y2 üçün 1'in kvadratı isə deməli x y üçün və buradan tapırıq ki tararlıq sabiti. Tararlıq sabiti 0,004, yəni doğru cavab Y bəndi olacaq. İkinci sual nəzərdən keçirdək. Deməli burada benzola baxırıq birinci. Karbon hansı hibrit vəziyyətində olur olsun eyni cür yazılır belə. Elektronları yerləşdiririk. 1, 2, 3. Həmçinin burada hidrogen də var. 6 dənə. Benzolda karbonlar sp2 vəziyyətindədir. Burada 6'ya vuracaq ha. Baxın sp2 yəni ki bir dənə S-dən 2 dənə P hibritləşir. Bu dairəyə aldığım hibritdir. Dairədən kənarda qalanlar qeyri-hibritdir. Amma rabitə yerdən qeyri-hibrit desə, dairədən kənarda qalan tək elektron daşıyanlar. Burada bir dənə də 6'ya vuranda 6. Bu da 6. Elədi 12. Karbonun rabitə yaradan qeyri-hibridi bir dənə budur. Amma bir karbonda da 6, karbonda 6. Həqiqətən 12 6'dan 2 dəfə çoxdur. 2A A'dan 2 dəfə çoxdur. Yəni burada birincini biz uyğun görürük. Sonra asetilin karbon 2H2, karbon 1S2, 2S1, 2P3 elektronları yerləşdiririk. Burada 2 dənə hidrogen də var. Və sp hibrit vəziyyətindədir karbonlar. Burada 2 dənə karbon var, 2'yə vuracağıq. Dairənin içindəki hibritdir, qalanları qeyri-hibritdir. Amma rabitə yerdən qeyri-hibrit dediyinə görə ikisini götürürük. 2'yə vuranda 4. 2 dənə hidrogenin elədi 6. Karbonun qeyri-hibridi deyəndə budur. Bir karbonda 2 dənə, 2 karbonda 4 dənə, 6 4'dən 1,5 dəfə çoxdur. Bu uyğun gəlmir. Sonra etilin. Etilin karbon H2, karbon H2 yenə karbon 1S2, 2S1, 2P3 elektronları yerləşdirirəm. 2 dənə karbon sp2'dir. Bunlar hibritdir. Qalanları qeyri-hibritdir. 4 dənə də hidrogenin. Bir karbonda bir dənə, 2 karbonda 2 dənə. Bu da 4, elə də 6. Karbon da qeyri-hibridi. Bir dənə buradadır. 2'yə vuranda 2. Burada 3 dəfə çoxdur. Bu da uyğun gəlmir. Gəlir burada propin. Karbon 1S2, 2S1, 2P3.
Bu deməli sp3 vəziyyətində karbona uyğundur. Bir dənədir. 1-ə vuracağıq. Sonra gəlir burada sp vəziyyətində. Bu da 2 dənə karbon sp vəziyyətində. Bir də hidrogenlər var burada 4 dənə. Deməli burada sp3'dür bu. Burada hibriddir. Qeyri-hibrid bir dənə budur, ancaq bu rabitə yaratmır. Bunlar sp-dir. Bu hibriddə qalanları qeyri-hibriddə rabitə yaradan bir karbonda 2 dənə, 2 karbonda 4 dənə. 4 dənə də burada elədi 8. Yadımızda saxlayırıq ki, bu 8 elədi. Sonra karbonun qeyri-hibridi bir karbonda 2 dənədir. 2 karbonda 4 dənə, 8 4-dən 2 dəfə çoxdur. Yəni bu da uyğun gələcək. Üçüncü sual nəzərdən keçirdik. Deməli əvvəl qarışıq 90 idi. Sonra bərk qalıq 70,6 olub. 90-dan çıxıram 70,6-nı. Bu zaman 90 çıxılsın 70,6. Bu eləyir 19,4. Bu artıq qaza və suya aid parçalanma reaksiyalarında. Qaz deməli 4 moldur. 44-ə vuranda 176 N. 176 N. Suda N'dir, olacaq 18 N. Buradan N bərabərdir 0,1'ə. Artıq biz tapdıq ki, N 0,1 olur. N də burada suya aiddir. Biz bilirik ki, kalsium karbonat parçalananda buradan su alınmır. Su alınır kalium hidrokarbonatın parçalanmasından. Bura 2 yazırıq. Bu 0,1 mol. Bura 1 mol yazıram. Biz kalsium karbonat və kalium hidrokarbonatı götürəndə bunun molunu X, bunun molunu Y götürmüşdük və kalium hidrokarbonatın 50% parçalanıb Y-in 0,5 Y sərf olub. Bura 2 mol yazıram. Buradan deməli 0,2 bölünsün 0,5 Y bərabərdir 0,4 və 0,4'ü vururam. Kalium hidrokarbonat 100'dür. Bu eləyir 40 qram. Deməli 90 qramın 40 qramı kalium hidrokarbonat, 50 qramı onda deməli kalsium karbonat olacaq. Dördüncü sualda doymuş beyaz adlı alfatik karbon turşusu verib. Karbon N, H2NO2 anhidrid alınması üçün bundan bir dənə də turşu gəlirik. Eyni turşu. Burada ümumi atom eləyir. Deməli karbon 2NH 4N O4, yəni ümumi atom olacaq 6N plus 4. Təbii ki, anhidrid olması üçün oranı su tərk eləməlidir. Yəni minus 3 atom bərabərdir 19. 6N bərabərdir. Deməli 18. N də buradan 3'ə bərabərdir. Doğru cavab propan turşusu olacaq. 5-ci sualda məsəl üçün ki, bu gümüş bir nitrat olsaydı, təbii ki, bu belə parçalanır. Bunun tez əmsallaşdırmanın yolu, deməli, solda oksigen 3 dənədir, sağda ikisi burada var, biri qaldı. Bura 0,5 yazıb, 2'ə vuranda 1 eləyir. Və bu qazın molu 1, bu qazın molu 0,5, 1 0,5'dən 2 dəfə çoxdur. Bizə 4 dəfə lazımdır, bu deyil. Mis 2 nitrat parçalanır mis 2 oksidə, azot dioksidə və oksigenə. Azot solda 2 dənə, bura 2 yazıram. Oksigen burada 6 dənədir, biri burada 4'dür, burada 5. Biri qaldı. 0,5 2'ə vuranda 1 eləyir. Bunun molu 2, bunun molu 0,5. 2 0,5'dən 4 dəfə çoxdur. Ondan sonra alüminium oksi, alüminium nitrat parçalanır alüminium oksidə, azot dioksidə və oksigenə. Tez əmsallaşdırmaq üçün solda alüminium bir dənədir. Burada 2 dənə 0,5 yazıram, 1 elədi. Oksigen, azot burada 3 dənə var, 3 yazıram. Oksigen 9 dənədir, 1,5 burada, 6 burada, 7,5 elədi. Solda da 9'dur, 9'dan 7,5 çıxanda 1,5 eləyir. Gərək bura mən 0,75 vurum ki, 2'ə vuranda 1,5 eləsin. 3 də 0,75'dən 4 dəfə çoxdur. Ondan sonra civə 2 nitratın parçalanması əmələ gəlir civə, üstə gəlir NO2, üstə gəlir oksigen. Bura 2 yazıram. Oksigen 6 dənədir, burada da 6 dənədir və bu bundan 2 dəfə çoxdur. Bu da deyil. Sink nitrat parçalanır. Sink oksid, NO2, oksigen, azot 2 dənədir. Oksigen 6 dənə, 4'ü burada, biri burada 5. Biri qaldı. Bura 0,5 yazıb 2'ə vuranda 1 eləyir. 2 0,5'dən 4 dəfə çoxdur. Doğru cavab 5-ci sualda
2, 3, 5 eləyəcək. 6-cı sual nəzərdən keçirdək. 6-cı sualda deməli çıxan suyun sayı bura gələn H-xlorun sayı qədərdir. Yəni burada 2-dir, burada 3-dür, burada 1-dir. Çünki məsəl üçün baxın alüminium hidroksid üzərinə 2 dənə H-xlor gələndə baxın 2 dənə su çıxır. Yəni buradan M1, M2, N3 arasındakı münasibəti soruşur. N2 böyükdür M1, böyükdür N3 olacaq. Doğru cavab 6-cı da A bəndi olacaq. 7-ci sual nəzərdən keçirdək və fikir verirsə, burada butanı görürsünüz. Butan katalitik oksidləşəndə sirkət turşusu əmələ gəlir. Buraya yazıram sirkət turşusu CH3, COH. Və nəyin üzərinə CO gələndə sirkət turşusu əmələ gəlir? CH3OH-ın. Yəni bu reaksiya biz üzvi kimya dərsi keçənlər bilirlər. Və həmçinin nəyi mis-2 hidroksidlə oksidləşdirəndə CO2 əmələ gəlir? Qarışqa turşusu. Və nəyin üzərinə sulfat turşusu gələndə qarışqa turşusu əmələ gəlir? Baxın, bu natrium hidroksid reaksiya girəndə bu əmələ gəlib də. Bu HCO natrium, yəni natrium formiyyat. Və natrium formiyyat və spirt nədən əmələ gəlir? Mürəkkəb efirin üzərinə natrium hidroksid gələndə bu zaman metal turşuya birləşir. Baxın, birləşib OH da spirtə. Biz bütün formulları tapdıq. Yəni bu nəzəriyyədir. Yəni burada nəsə tutub məsələ formasında fikirləşmək lazımdır. Nəzəriyyəni bilmədən bunu yaza bilməyəcəksin. Y və T-nin alınması oksidləşmə reduksiya reaksiyasıdır. Yəni YHCO natriumdur. Bunun üzərinə deməli sulfat turşusu gələndə əmələ gəlir qarışqa turşusu və natrium sulfat və ya da natrium hidrosulfat. Yəni burada oksidləşmə reduksiya yoxdur. Ona görə biz bunu qəbul eləmirik. İkincidə Z-dən L-in alınması. Z burada metil spirtidir. Üzərinə CO gəlirəm. CH3, COH əmələ gəlir. Bu oksidləşmə reduksiyadır. Nəyə görə? Diqqətlə bura baxın. Bu CH3OH-dır. Bu da CO-dur. Buradan əmələ gəlir sirkə turşusu. Bu karbona baxın. 3-ünü alır -3, birini qaytarır oksigenə verir -2. Bu karbon, bu karbondur. Burada isə bu -3'dür. Çünki hidrogendən 3 dənə alıb. Bu CO, bu karbon, bu karbondur. Burada müsbət 2'dir. Burada isə 3'ünü oksigenə verir, müsbət 3'dür. Yəni baxın, oksidləşmə dərəcəsi dəyişdi. Spirtdə karbon -2'dən gəldi -3'ə. Burada isə deməli müsbət 2'dən gəldi müsbət 3'ə. Yəni ki, biri azaldı, biri artdı. Yəni oksidləşmə reduksiya reaksiyası ikincini götürürüm. Sonra deyir X və L izomerdir. X deməli HCOCH3'dür. Karbonu deməli 2 dənə, hidrogeni 4 dənə, oksigeni 2 dənə. L də karbonu 2 dənə, hidrogeni 4 dənə, oksigeni 2 dənə. Yəni ki, bunların tərkibi formulu uyğundur. Karbon, hidrogen, oksigen sayı uyğunluğuna görə bu izomerdir. Y maddəsi gümüş güzgü verir. Gümüş güzgü reaksiyası aldehid qrupu olanlar verir və natrium formiyyata baxsaq, natrium formiyyatda aldehid qrupu var. Ona görə bu gümüş güzgü verəcək. X və L molekulunda polyar kovalent tərapdır. Məsəl üçün metil formiyyatda polyar müxtəlif G metalların arasında 1, 2, 3, 4, 5, 6, 7, 8 dənədir. Amma sirkə turşusunda 1, 2, 3 bu karbonla karbon arasına baxma. 4, 5, 6, 7'dən yəni uyğun deyil. Doğru cavab 2, 3, 4 olacaq. 8-ci sualda biz əvvəlcə formul tapmalıyıq. Doymuş piyaslı karbon turşusu. Biz karbon X, HXO2 kimi yazırıq. Yəni əslində biz belə yazmalıyıq. Karbon N, HGNO2. Sadəcə biz burada karbonların sayını bilmədiyimizə görə fərqli yazırıq. Həm turşuda, həm spirtdə. Spirtdə də karbon Y, H2Y plus 2O2 yazırıq da. Yəni bu da əslində karbon N, HGN deməli plus 2O2'dir. Sadəcə biz burada karbonların sayı bilmirik, eynidir. Yəni ikisini də N yaza bilmərik. Burada hidrogenin sayı A'dır. Yəni 2X bərabərdir A. Aşağıda 2Y plus 2 bərabərdir A plus 4. A'nın yerinə gətirib burada 2X yazırım. 2Y plus 2 bərabərdir 2X plus 4. 2Y bərabərdir 2X plus 2. Y də bərabərdir X plus 1. Yəni
spirtin karbon sayı turşunun karbon sayının bir vahid çoxdur. Yəni bu onu göstərir. İndi biz həmin formula qayıda bilərik. Deməli karbon N H2NO2 spirtdə isə karbon yerinə biz nə yazacağıq? N plus 1. Yəni turşudakindən çox. Yəni formul belədir spirtdə karbon N H2NO2 plus 2O2'dir. Sadəcə N'in yerinə N plus 1 yazacağıq. Onda H2 vurulsun N'in yerinə N plus 1. Burada plus 2 də var. O2. Sonra bunu formalaşdırırıq. Karbon N plus 1 H2N plus 4 O2. Həqiqətən spirtdə karbonun sayının hidrogenin sayının turşudakı hidrogenin sayından 4 vahid çox olduğu yəni görsəndir. İndi burada təbii ki bu turşudur. Karbon N H2NO2 bu da spirtdir. Karbon N plus 1 H2N plus 4 O2. Biz bilirik ki reaksiya zamanı deməli turşudan OH çıxacaq. Spirtdən də hidrogen çıxacaqdır. Yəni su çıxacaq. Onda hər şeyi saxlayırıq. Axırda biz buradan 2 dənə hidrogen, 1 oksigen çıxacaq. Toplayıram N ilə N plus 1. Karbon 2N plus 1. Sonra H yazıram. Hidrogen burada 2N. Burada 2N plus 4 yəni 4N plus 4. Sadəcə burada dedik 2 dənə hidrogen çıxacaq. Minus 2. Oksigen də deməli 4 dənədir. Birini çıxacaq, qalacaq bu şəkildə. Yəni OH buradan çıxacaq, H buradan çıxacaqdır. Burada spirtdə bir dənə oksigen var. 3 dənə oksigen var və demək bir dənə çıxacaq, qalacaq 2 dənə. Yəni bu da mürəkkəb Befrin formuludur. Aydındır? Yəni bu şəkildə su çıxdı. Mürəkkəb Befrin formulu 4N plus 2 olacaq hidrogen. Yəni biz tapdıq bu formulu. Yəni bizə bunu tələb eləyir. Yəni bu turşunun formuludur. Bu spirtin formuludur. Bayaq burada çaşıb 2 dənə oksigen gəlmişdir, bir dənə oksigen. Su çıxacaqdır, yerdə bu qalacaq. Artıq biz bunu müəyyənləşdirdik. Və salam, burada deməli turşu karbon N H2NO2'dir. Mürəkkəb efir karbon 2N üstə gəl 1 H4N plus 2 deməli O2'dir. Və salam, buradan biz neyəcəyik? 24 qramı turşunun üstünə yazıram. Aşağısına yazıram 14N plus 32 40,8'i mürəkkəb efirin üstünə. Aşağısına da baxın diqqətlə. Bu 24N, bu da 4N 28N. Bu da 1 vur 12 12'dir. Bu da 2 deməli 14. Bu da 46'dır. Sonra tənasib qururuq buradan. Yəni 40,8'dən 24 ixtisar gedir. 40,8 bölünsün 24. Bu 1,7 eləyir. 1,7'ni vurursan buna. Yəni 1,7 vurulsun 14N plus 32 bərabərdir 28N plus 46. Buradan biz tapırıq ki N neçəyə bərabərdir? 2'yə bərabərdir. Artıq biz N'i 2 tapdıq. Yerinə yazanda mürəkkəb efirdə baxın. Belə deyil mürəkkəb efir. 2N plus 1. 2'ni bura yazanda bu edir 5. Sonra H4N plus 2. Yəni 4 tabii ki 8. O da 10. Bu da O2. Bu mürəkkəb efirdir. Burada da 17 atom var. Yəni başqa cür mən yəni eləyə bilmədim. Ancaq bu cür şəkildə edirəm bu məsələni. 9-cu sualda bunların hamısı normal duzdur. Normal duzda bir mərhələli dissosiasiya seyir. Yəni əgər suda həll olandısa. A1'dir. Onda bu da 1'dir. İndi bu hidroliz məsələsi var. Məsəl üçün dəmir 2 xlorid. Burada hidroliz mərhələsinin sayı zəifin valentinə uyğundur. Baxın, zəif dəmirdə 2 valentlidir 2 mərhələdə. Uyğun gəlmədi. Dissosiasiya 1, hidroliz 2 olmur axı. Amma gümüş bir nitrat, burada zəif gümüşdür, 1 valentlidir 1 mərhələdə dissosiasiya eləyir. Natrium asetat zəif asetatdır, 1 valentlidir 1 mərhələdə. Burada karbonat zəifdir, 2 valentlidir 2 mərhələdə. Yəni uyğun gəlmir. Aydın ona görə bu uyğun gələcəkdir. Mərhələ dissosiasiya mərhələsi də 1, hidroliz mərhələsi də 1. Ona görə də 9-da B bəndi olacaq. 10-cu sualda bu reaksiya daxil olanları deyil. Məsəl üçün, ta ki A bəndində karbondur, həm hidrogenlə, həm oksigenlə gedir. Y xlordur, xlor həm hidrogenlə, həm su ilə gedir. Mis isə burada su ilə getmir. Ona görə biz bunu götürmürük. Sonra B bəndində
Karbondan hidrogenlə oksigenlə gedir. Eyni zamanda xlora baxırıq. Xlor da yəni hidrogenlə su ilə gedir. Kalsium da su ilə oksigenlə reaksiya daxil olur. Yəni B bəndi uyğundur. 11-ci sualda deməli monoamin karbon N H2N plus 1 NH2'dir. Kısaldıram. Karbon N H2N plus 3N ümumi atom 3N plus 4 onda ümumi sigma sikl olmayan birləşmələrdə 3N plus 3 bərabərdir 15. 3N bərabərdir 12. N bərabərdir 4. 4 tane karbonu var. Bu maksimum deyəndə gerek bunu biz üçlü amin kimi yazaq. Yəni bir dənə azot 4 tane karbon necə birləşdirəcək? Məsələn buraya yazıram etil. Buraya yazıram metil. Metil yazdım. Və burada polymer kovalent rabitə nədir? Karbona birləşən hidrogenlər 3, 3, 6, bu da 5, 11. Bir də azota birləşən karbon azot arasındakı rabitə. Bu da eləyəcək 14. 11-ci sualda B bəndi olacaq. Deməli, biz Hess qanunu keçəndə, yəni oradakı sistem tənliyi biz sistemli şəkildə görmüşdük. Yəni o nədən ibarət idi? Mis SO4 üstə gəl suda həll olur, əmələ gəlir məhlul. İndi onun haqqında məlumatımız yoxdur. Ondan sonra mis SO4 vur 5H2O üstə gəl su məhlul bu X-dır. Bir də mis SO4 üstə gəl 5H2O mis SO4 vurulsun 5H2O plus 77,5. İndi yuxarıdakini biz bilmirik. Bunun için bizə şərait yaradıbdır suda həll olmasına görə. Yəni 960 qram suda həll olanda 396 kilozol steariləsə 160'da nə qədər ayrılır? Özümüzdən bir A yazaq. Deməli 160 vurulsun 396 bölü 960 bu 66 edir. A bərabərdir 66 kilojol. 66 yazdıq. İndi burada biz əsas tənləmci necə götürmüşdük? Kristal hidratın əmələ gəlməsini əsas tənlik götürmüşdük. Bir daha təkrar edirəm. Kristal hidratın əmələ gəlməsini əsas tənlik götürmüşdük. Bu əsas tənlik budur. Bax, kristal hidrat burada əmələ gəlib. Mis kuparoz. Əsas tənlikdə mis SO4 ilə su arasındakı üstəgələk reaksiyanın solundadır. Mis SO4 ilə su arasındakı üstəgələk. Mis SO4 ilə su arasındakı üstəgələk soldadır. Burada da soldadır. Buna əl vurmuram. Amma vuraq sağ tərəfdədir. Burada isə vuraq soldadır. Bunu sağa keçirdəndə onda bu işarə dəyişir. Və sonra tərəf-tərəfə toplayırıq. 66 çıx x bərabərdir 77,5. X də bərabərdir 66 çıx 77,5'ə. 66'dan da 77,5 çıxanda bu buradan deməli mənfi 11,5 eləyəcəkdir. Doğru cavab deməli 12-ci sualda D bəndi olacaq. Deməli burada 13-cü sualda deməli etandiol karbon H2OH karbon H2OH etanol karbon H3 karbon H2OH-dır. Mən demişdim ki, 2 atom spirtlərdə hidrogenin əmsalı 2'ni bölürəm 1'ə 0, 2'ni 2'ye bölürəm 2'ye böldükdə həmişə 2'ni 2'ye bölürəm 1. Burada isə deməli 2'ni bir dənə OH olduğuna görə 1'i bölürəm 2. Yəni OH-ın sayını 2'ye bölür də belə deyək. 2 bölü 2 hidrogen qabağına 1 düşür. Burada da 1 bölü 2 0,5 düşür. Burada deməli 2 qramdır. Burada da deməli 1 qramdır. Özdə eyni mol, yəni ki 1, 1, 2, 2 dəxli yoxdur. Yəni ki burada etandiola daha çox hidrogen ayrılacaqdır. Ona görə də M2 böyükdür M1 olduğuna görə M2 Y aiddir. M1 X aiddir. Artıq biz müəyyənlədik ki X burada nədir? Etanoldur. CH3 CH2OH bu da etandioldur. CH2OH CH2OH. Yazıb molekulunda pi rabitə yoxdur. Bəli, yoxdur. Hər ikisində yoxdur. Glukozanın qızqırmasından bu alınır. Eyni zamanda lafsan istehsalında etilen glikol istifadə olunur. HNO isə mürəkkəb efir hər ikisi əmələ gətirir. Ona görə də birinciyə 2'dir, ikinciyə 3'dür, üçüncüyə də deməli 1 ilə 4'dür. Ona görə doğru cavab burada
13-cü də olacaqdır D bəndi. 14-cü sualda görürsünüz ki, ən kiçik maliyyə kütlə budur. Demək, bu lityumdur. İkinci demək, dövr elementi. Sonra X, bu natriumdur. Üçüncü dövr elementi. Sonra da kalium gəlir. Dördüncü dövr elementi. X oksigenlə X2O2 bu natriuma aiddir. Bu doğrudur. Bizdən səhvi soruşur. Sonra Y üstəgəl oksigen, Y2O kalium bunu vermir. Bu səhvdir. ZNO3, bəli, lityum NO3 bu cür parçalanır, düzdür. XNO3 parçalanır, bu da doğrudur. YNO3 bu cür parçalanan yoxdur ümumiyyətlə, səhvdir. Və lityum Z2O2 vermir, lityum Z2O verir, yəni bu səhvdir. O ki, səhvi soruşduğuna görə 14-də B bəndidir, 2, 5, 6. Bu 15-ci sual, mən tam bilmirəm nəyə görə belə yazıblar, amma bu reaksiyanı biz bilirik də, fosfor üstə gəl natrium hidroksid, üstə gəl su. Yəni, mən şəxsən bunu fosfor dərsində keçirəm. Buradan fosfinlə natrium H2PO2 əmələ gəlir. Və salam. Burada deməli fosfor sıfırdan gəlir fosfor MF3-ə 3 elektron. Sonra fosfor sıfırdan gəlir. Burada da fosfor müsbət 1-dir. Yəni, burada bilmirəm o nə istəyir, bilmirəm. Sonra yerini dəyişirəm. 1-i bura, 3-ü bura yazıram. Artıq deməli 3 sağda deməli müsbət 1 olanın qabağına yazıram. Fosfor oldu 4, bura 4 yazıram. Natrium oldu 3, bura 3 yazıram. Bundan qabağını 3 yazıram. Həqiqətən 4 dənə fosforun 1 mol qaz alınıbdır. 3 mol da bura aiddir. Burada fosfor müsbət 1-dir. Yəni, mən tam başa düşmürəm bu nəyə görə belə yazdım. Buna görə doğru cavab burada C bəndidir. 16-cı sualda alkin, karbon, N, H2-2, alkinlərdə belə bir 3 qat rabitə birləşən sağ-sol karbon var. Bunlar sp vəziyyətindədir. sp2 deməkdir. 2, 2, 4 elədir. Deməli, sp hibrid orbital 4-dür. Ümumi hibrid deyəndə, deməli, N dənə karbonun ikisi sp-yə gedibsə, N-2 sp3-ə gedib, bunu da 4-ə vuram. 4N-8 sp3, 4 sp. Bunların cəmi 4N-4 eləyir. Bu 25%, 25%, 4-də 1 yazıram. 16 bərabərdir 4N-4, 20 bərabərdir 4N, M bərabərdir 5. Mən tapdım ki, alkinin 5 dənə karbonu var. Bu deyil, əsas zəncirdə 4 dənə karbonu olsun. 4 dənə yazıram, birini gətirib bura birləşdirirəm. Hidrogenləri düzəldək. Natriumun amoniyyətdən məhlul olan o alkinlər getmir ki, 3 qat rabitəyə birləşən karbonda hidrogen olmasın. Bunun hidrogeni var 3 qata birləşəndə. Bu səhvdir. Karbon atomu 5 dənədir. Birli karbon 1, 2, 3 dənədir. 3 də 5-in 60%-ni təşkil edir. 1 sigma sp S üzrədir. Bəli, bu karbon sp-dir, bu da S-dir, bu da doğrudur. 1-2 dixlor 3 metil pentanın kalium arşın spirtdən məhlul olan bundan alına bilməz. Burada 5 dənə karbon var əsas zəncirdə. Bu da metil 6 dənə karbon. Bunda 5 karbon var. Ona görə bu uyğun deyil. Doğru cavab 16-cıda deməli D bəndi olacaq. 17-ci sualda karbhidrogen 0,1 molu tam sərf olunub. Oksigen 1,1 qrafikdə görsən ki, tam sərf olunub. 0,8 mol su alınıb qrafikdə görsənir. Amma nə qədər CO2 alınıb bilmirəm. Deməli, hidrogen burada 1,6-dır. Burada 0,1, gerək bura 16 yazım. Oksigen burada 2,2-dir. 2,2-nin 0,8-i buradadırsa, 1,4-ü burada olmalı. Onda bunun qabağına 0,7 yazacağım ki, 2-yə vuranda 1,4 eləsin. Artıq biz bunu müəyyənlədik və karbon solda sağda 0,7-dir. Bura 7 yazıram. Bu deməli heptandır. Bu yazıb ki, burada deməli ikili karbon yoxdur. 1, 2, 3, 4, 5, 6, 7. İkili karbon yoxdursa biz bunu belə eləyəcəyik. Və 3 dənə karbon buradan siləcəyik. Həqiqətən ikili karbon yoxdur. Asimetrik karbonu demək ki, 4 müxtəlif qrupla birləşdim. Burada elə bir şey yoxdur. Üçlü karbon sayı 4-lüyə bərabərdir. Bəli, bir dənə üçlü var, bir dənə 4-lü var. Bu doğrudur. 2-3 dimetil butanın 6 karbonu var. Bunun 7. Bunlar izomer ola bilməz. Və 5 dənə birli karbon var. Bəli, 1, 2, 3, 4, 5 dənə. Və doğru cavab 17-də deməli D bəndində öz əksini tapacaq. 18-ci sualda 690 qram mis SO4 məhlulu var. Yəni burada bilmirəm mis SO4 nə qədərdir.
X qram götürürəm. 690 çıxılsın. X da təbii ki burada su olacaq. İndi burada magnezyum mis SO4 ilə, yəni bu məhlula daxil edilir. Bu zaman magnezyum sulfat üstə gəlir mis əmələ gəlir və yazıb ki, reaksiyanın sonunda magnezyum sulfat 500 ml 3 molar olub. Yəni buradan V bərabərdir 0,5 litr, C bərabərdir 3 və təbii ki nu bərabərdir C vur V, yəni 0,5 3-ə vuranda 1,5 mol eləyir. 1,5 molda vururam 120'ye, magnezyum sulfatın molekül kütləsi 120'dir, 24'dən 96. 1,5 vurulsun. Deməli 120, 180 qram. Deməli magnezyum sulfat, yəni mis SO4'ü əvəz edib. Niyə? Çünki burada yazıb ki, mis SO4 tam reaksiya daxil olur. Yəni 180 qram magnezyum sulfat əmələ gələndə aşağı yazıram 120. Görə nə qədər bu tam reaksiya daxil olub. Nə qədərmiş, yəni buradakı tam gedib də 180'i vururam 160'a, bölürəm 120'ye 240 qram. Yəni burada 240 qram imiş mis SO4 qabaq. Onda 690'dan da 240 çıxanda 450 də burada su var imiş. İndi bu 240'ın yerinə gəldik, bu 180 daxil oldu da. Çünki artıq mis SO4 yoxdur, onu magnezyum SO4 əvəz elədi. Buradan da bizə deyir ki, həll olma əmsalı nə qədərdir? Yəni 180'ə 450'dirsə 1000 qram suya nə qədərdir? Buradan da 180 vurulsun 1000 bölünsün 450, demək 180 vurulsun 1000 bölünsün 450, bu 400'ə bərabərdir. Yəni 18-ci sualda doğru cavab D bəndi olacaq. 19-cu sualda bu 3s2-3p6'dır, A6'ya bərabərdir. Kalium 4s1'dir, N 4'ə bərabərdir, B də 1'ə bərabərdir. A ilə B yəni 7, biz bura 7 yazsaq, bu belə olacaqdır, dövr 2'ə bərabər, yəni M2'dir. Bu da deməli 2s2, 2p3'dür, C də 3'ə bərabərdir. Deyir N, yəni 4, üstə gəl M, yəni 2 elə də 6, üstə gəl C3, 9 elə də doğru cavab C bəndi. 20-ci sualda alken, karbon N, H2N, polar kovalent 2N, sp3, yəni bütün alkenlərdə bir dənə 2 qat var, sağına soluna birləşən sp2'dir. Əgər N dənə karbonun ikisi sp2'dirsə, M-2 sp3'dür. 4'ə vuranda sp3 4 demək daxil. 4 minus 8. Buradan 2m bərabər 8, m bərabərdir 4. Və bu 4 dənədir. Amma deyir ki, birlik karbon 3 dənədir. Ona görə bunun birini buradan sındırıram, gətirirəm bura. 2 metr propen olur və üzərinə, yəni bunu düzəldək. Karbon H3 bu şəkildə üzərinə H brom gələndə hidrogen 2 qat hidrogenə çoxa, brom aza birləşir. 2 brom, 2 metil propan C bəndi olacaqdır. 21-ci sualda pirit, ferium S2'dir, sfalerit, sink S'dir. Deməli X, Y, Z. X deməli burada pirit, dəmirdir. Y kükürtdür, Z-dəki sinkdir. Oksigen bunların hər üçündən daxil olur. Helium heç birindən getmir. Yod kükürtlə getmir. Xlor hər üçündən gedəcəkdir. Doğru cavab 1-4 olacaq. 21'də B bəndi olacaq. 22-ci sualda azot üstə gəlinsin 3H2 əmələ gəlir 2NH3. Yəni burada biz müxtəlif cür rəqəmlərdən istifadə edə bilərik. O həm vaxt aparır. O vaxta qədər ki biz bu cümləyə ciddi almasaq bu sözü. Maksimum sözü nə deməkdir? Yəni nisbət maksimum. Bu deməkdir ki, solda duranlardan biz artıq qalan saxlamırıq. Ancaq burada alınan olur və əvvəlki rəqəmi də ancaq alınana bölündə maksimum olur. Amma özü fikirləşmək üçün əvvəldəki rəqəm tutaq ki, məsəl üçün 5'dir. Tutaq ki, alınan da tutaq ki, məsəl üçün 2'dir. Və əvvəldən də bir dənə artıq qalıb, bu da bunun üstünə gəlir, nisbət balacalaşır da, aydındır. Yəni ki, tam maksimum nisbət o zaman olur ki, solda duranlardan heç nə qalmır. Və solda duranların əvvəlki rəqəmi tutaq ki, məsəl üçün neçədir. Bir də sağda duran alınır, yəni əvvəlkindən də artıq qalmır, ancaq sağda duran rəqəmidir. Və
Əvvəlki rəqəmi sonda ancaq məhsulun rəqəminə böləndə maksimum rəqəm alınır. Ona görə burada bunu çox rahat şəkildə biz necə yaza bilərik? Azot üstə gələ 3H2 2NH3 necə elə ki, bunlardan qalmasın. Bunun əmsalı 1-dirsə bura 1 yazıram. Bunun əmsalı 3-dirsə bura 3 yazıram. Çünki 1/1, 3/3 ikisi də 1 eləyir. Yəni ikisi tam sərf olunur. Və hər halda, yəni 1-i 1-ə böləndə, 3-ü 3-ə böləndə, yəni 1 mol eləyir. Və hansını istəsəm ammoniakı tapa bilərəm. Yəni əvvəldə biz 4 götürdük artıq. Və sonra hansını istəsək ammoniakı tapa bilərik. İstəyirsən azotla tap, istəyirsən ammoniak hidrogenlə. Ammoniak deməli 2 mol olacaqdır. Və həqiqətən 4-ü 2-yə böləndə maksimum deməli 2 eləyəcəkdir. Yəni cavab burada B-dir. Amma tutar ki, məsəl üçün indi bunlardan birini artıq saxlayaq. Bu 3-dür. 3-ü 2-yə bölürəm. Bu da 2-dir. 2-ni 1-ə bölürəm deməli 2, 3-ü 3-ə bölürəm deməli 1 eləyir. Hansı kiçikdir? Hidrogen kiçikdir. O tam sərf olunur. Deməli onun köməyi ilə mən tapacağam ammoniakı ki 2 oldu. Ancaq burada reaksiyadan solda duranlardan biri artıq qalır, azot artıq qalır. Azot 2-dir. Gəlin görək hidrogen 3 sərf olunur. Azot nə qədər sərf olunur? Azot 1 sərf olunur. Qabaq da 2 idi. 2-dən 1 çıxanda 1 elədi. Sonunda 3 oldu. Əvvəl də deməli neçə idi? 2 bu da 3 5 idi də, düzdürmü? 5-i 3-ə böləndə fikir verin artıq deməli 1,6. Bax, uca kiçik rəqəm kiçildi. Yəni solda duranlardan hansısa artıq qalanda rəqəm kiçilir. Nisbət baxımından rəqəm kiçilir. 23-cü sualda bu dəmir 2 xloriddir. Bu dəmir 2 hidroksiddir. Bu da dəmir 2 oksiddir. Buradan da deməli dəmir 2 sulfid əmələ gəlir. Dəmir 2 oksid və dəmir 2 sulfid. Burada eyni mol miqdar, tutaq ki, n mol götürürəm. Dəmirin kütlə payını soruşur. 56N, 56N, 112N, 72N üstə gəlinsin. 88N, 72 ilə 88, 160N, 112-ni 160-a böləndə doğru cavab 70% eləyəcək. 23-də 70% olacaq. 24-cü sualda deməli kalsium üstə gəlinsin. H2SO4 əmələ gəlir. Kalsium sulfat üstə gəl H2S. Üstə gəl H2O. Kalsium 0-dan gəlir. Kalsium müsbət 2-yə 2 elektron. Kükürt müsbət 6-dan kükürt mənfi 2-yə 8 yerini dəyişirəm. İxtisar 4-ü yazıram kalsiumların qabağına. Burada 5 oldu. Burada 4 yazıram. Və 4,5 mol burada 4 yazıram. Nu buradan bərabərdir. 1,125 tapdım ki, deməli H2S 1,125 moldur. Bax, bu X qazıdır. Bu Y qazı. Baxın, fərqli qazlardır. Qatı sulfat turşusu da ancaq ya H2S qazı ya da SO2 qazı verir. Deməli, X H2S isə Y nə olacaqdır? SO2 qazı olacaqdır. Və orta molyar kütlə 49 bərabərdir. H2S 1,125 vurulsun 34. SO2-nin molunu bilmirəm. B mol vur 64. Aşağıda 1,125 də gəl. B də buradan bərabərdir. Burada 1,125 elədi. Bunun da molu 1,125 oldu. Deməli, burada indi bizə maraqlı olan məqamlar nədən ibarətdir? Burada təbii ki, kalium olmayacaq. Çünki kalium deməli SO2 vermir. Mis SO2 verə bilər, xrom SO2 verə bilər, gümüş, dəmir, maqnezium SO2 verə bilər. Təbii ki, burada məsələn biz necə buna yanaşa bilərik? 1,125 kükürt dioksid 0,75 mol metala uyğundursa, burada 1 mol metala nə qədər uyğundur? Bunu belə də yazmaq olar. Nu buradan bərabərdir. 1,125-i 0,75-ə böləndə bu 1,5 eləyəcək. Yəni tapdıq ki, burada 1,5 mol deməli SO2 eləyəcək. Və bilirik ki, kükürt müsbət 6-dan kükürt müsbət 4-ə keçir. Yəni H2SO4 qatı SO2 verəndə burada bir dənə deməli SO2, bir dənə belə deyək məsəl üçün də halda, yəni bir sulfat turşusu bir SO2 əmələ gətirəndə 2 mol elektron burada alınır. 1,5 olanda 3 elektron alınır. Təbii ki, 3 elektron alınacaqsa 1 mol metal da 3 elektron verəcəkdir.
və biz bilirik ki, dəmirlə xrom əsasən 3 valentli olur qatı sulfatla reaksiya zamanı. Yəni siz bunu belə tezbazar belə də eləyə bilərsiniz. Ya da bir mislə qatı sulfatı reaksiya aparıb əmsallaşdırıb, sonra xromla qatı sulfat aparıb reaksiyanı əmsallaşdırırsınız. Gümüşlə, dəmirlə, maqneziumla, kaliumu biz dedik H2S verdi. Ona görə SO2 vermədiyinə görə baxmadıq. Gərək bir babulları 10 saat yazasınız, əmsallaşdırasınız. Metalın üstünə 0.75 yazıb tapasınız ki, görək bu həqiqətən 1,25 SO2 eləyirmi? Bir də var tezbazar 1,125 SO2-ni alınmasına 0,75 metal iştirak edirsə 1 mol metal nə qədər? Baxın 1 mol metal deyirəm ağzımda. 1 mol metal nə qədər? 1,5 mol SO2 alır. Və təbii ki, burada deməli bir SO2-nin alınması zamanı H2SO4-dəki kükürt müsbət 6-dan müsbət 4-ə gedir. 2 elektron alınır. Bu bir dənə SO2-nin alınması zamanıdır. Amma reaksiya zamanı dedik, bu 1,5 mol SO2 alınıb. Onda deməli, əgər bir SO2-nin alınması zamanı 2 elektron alınıbsa, 1,5 SO2-nin alınması zamanı 3 elektron alınıb. 3 elektron alınıbsa 1 mol metal axı 1,5 SO2-nin alınmasına səbəb olubdur. Onda 1 mol metal 3 elektron verir. 3 elektron da verən dəmirlə xromda da bunlar qatıyla 3 valentli verirlər. Amma misdir, gümüşdür, bunlar maqneziumdur, bunlar 3 valentli vermirlər. Aydındır. Bu hissəni bir daha izah edeyim. Yəni bura qədər başa düşdünüz yəqin ki, nəyə görə 1,125, 1,125. İndi bir daha təkrar edirəm. 1,125 SO2'nin alınmasında dedik ki 0,75 metal iştirak edib. Və 1 mol metal nə qədər SO2'nin alınmasında tapdıq ki 1,5 SO2'nin alınmasında. Fikir verin 1 mol metal 1,5 SO2. İndi 1,5 SO2 nə qədər alacaqsa bir dənə metal o qədər verəcək. Aydındır. Burada da deməli elə 1 mol metalın neçə elektron verdiyini bilsək biz burada metal tapacağıq. Və H2SO4-dən SO2'nin alınmasında kükürt müsbət 6-dan müsbət 4'ə gəlib 2 elektron alıb. Bu bir dənə SO2'nin alınması zamanı 2 elektron alınıb. Amma burada 1,5 SO2'dir. Buradan 3 elektron alınıb. 3 elektron alınıbsa 1,5 SO2'də. Bu zaman 1 mol metal ilə 3 elektron verib də, aydındır. Bu da onu göstərir ki 3 elektron verən, yəni 3 valentli duz əmələ gətirən xromla dəmirdir. Ona görə 24-cü sualda doğru cavab deməli 2 ilə 4 olacaqdır. 25-ci sual nəzərdən keçirək. Heksametilin diamin NH2, CH2, 6, NH2. Adipin turşusu, yəni ki COH, CH2 4 dənə, COH. Burada ortadan suyu çıxardaq. H2-onu çıxardaq. Nə qaldı yerdə? Bu qalır yerində NH2, CH2 6 dənə qalır yerində. Bu NH2-də olur NH. Çünki buradan bir hidrogen getdi. COH-dan da OH getdi. Burada da qalır CO. Sonra CH2 4 dənə COOH. Yəni bir dənə su çıxdı. İndi burada 200 qramın 80% polikondentləşib 200 vurulsun 60 bölünsün 100 160 qram. Yəni ümumən bunların 160 qramı reaksiya sərf olub. Həmçinin burada deməli bu qədər peptid rabitəsi əmələ gəlib 1,505 vurulsun 10 üstü 27. Bunu 10 üstü 23'ə gətirəndə biz bunu deməli 10.000'ə vurmalıyıq. Yəni ki 10 üstü 4'ə vurmalıyıq. Çünki 10 üstü 4 buradan mən azaldıb 10 üstü 23 eləyəcəm. 1,505'i vuram 10.000'ə. Eləyir bu qədər 10 üstü 23. Nəyə görə belə yazdım? Yenə deyirəm, babam bunu 10 üstü 23 eləmək üçün mən bunu 4 əskildirəm. 4 nə deməkdir? 10 üstü 4. Yəni onda gərək mən bunu 10 üstü 4'ə vuram da, yəni aydın məsələdir. Deməli bu qədər deməli peptid rabitədir. Bunu da bizə mol lazımdır. Bunu bölürəm 6'dan %2 vurun üstü 23'ə 10 50 bölünsün 6'dan %2. Deyə baxaq deməli. Burada bir daha deməli buranı səhv yazmışam. Burada 15 0,50 olmalıdır. Bunu böldürəm 10 23'dür.
Bunu bölürəm altdan %2'ye. Bu eləyir 2500 mol. 2500 mol. Peptid rabitə 2500 moldu və burada fikir verirsiniz, biz ortadan bir dənə su çıxartdıq və bir dənə peptid yaratdıq. Yəni peptidin sayı suyun sayına bərabərdir. Aydın oldu ya, gitmə burada biz öyrəndik ki, fikir verin, biz ortadan bir dənə su çıxartdıq və bir dənə peptid yarandı bu ortada. Yəni peptidin sayı suyun sayına bərabərdir. Su da oldu 2500 mol. Bunu da qrama gətirmək üçün vuram 18'e eləyir 45.000 qram. Kiloqrama gətirəndə bunu demək minə bölürəm 45 olacaq. Yəni burada 45 deməli olacaq kiloqram. Çünki burada axı 200 kiloqramdır burada. Burada 160 kiloqramdır. Mən bayaqlama aldım 45.000. Böldüm 1000'e 45 aldım. Vəssalam, yəni ki adi bir qaydadır. Yəni ki bu var solda. Bu var, bunu bilmirəm də. 160 bərabərdir 45 də gəl M. 160'dan da çıxıram 45'i eli 115. Bir daha başa sarıram. Bura baxın diqqətlə. Bir daha yavaş-yavaş. Heksametilin diamin NH2 CH2 6 NH2 belə yazıram. Sonra adipin turşusunda karboksili belə yazıram. Buranın işim yoxdur. Buradan su çıxır bax. Bir dənə su çıxartdım da. Buradan nə alınır? Su üstə gəl. NH2 CH2 6 peptid rabitəsi yarandı bax. CH2 4 COOH. Eləmi? İndi bu 200 qram qarışığın 200 kiloqram qarışığın 80%, yəni 200 vur 80 bölü 100 160 kiloqram. Bir yerdə bunlar 160 kiloqram qarışıq deyir da. Polikondensləşibdi. Bu zaman 1/1000-505 vur 10 üstü 27 peptid alınıbdır. Mən bunu 10 üstü 23'e gətirəndə bunu mən 10.000'e vururam. 10.000'e vuranda bu eləyir 15.050 vur 10 üstü 23. Bu peptidin sayıdır. Mən də dedim, axı nə qədər peptid yaransa o qədər su çıxartdım. Yəni bu qədər deməli su molekuldur. Bunu da bölürəm 6/2 vur 10 üstü 23'e mola gətirmək üçün. Bu deyilir 2500 mol su. Ancaq bu kiloqram olduğuna görə mən bunu da kiloqrama gətirməliyəm. Bunu vururam 18'e. Bu eləyir 45.000 qram. Ancaq kiloqrama getməliyəm. 1000'e bölürəm 45 kiloqram. Sol tərəfdə 160'dır. Sağda da bu var. Bunu bilmirəm. 160 bərabərdir 45 də gəl M. 160'dan da 45 çıxanda doğru cavab 115 eləyəcək. 26-cı sualda deməli etan dehidrogenləşir. Əmələ gəlir C2H4 hidrogen. Biz dedik ki bunların qabağına deməli naməlum bir işarə yazırıq. Yəni əmsalına vururuq. Deməli C2H6, C2H4 hidrogen bu. Üçdür. Bunlar sağda durduğuna görə başlanğıcı və sərfi yoxdur. Solda duran əmsalı qədər sərf olur. Qaldı 3 minus A. Sağda duranlar əmsalı qədər alınırlar və helyuma görə çıxlıq 6'dır. 6 dəfə 4'ün 24. Helyum 4 daxı 24 bərabərdir. 30 vurulsun 3 minus A etandır. 28 vur A etendir. 2 vurulsun A hidrogen. Aşağıda molların cəmi. Buradan A bərabərdir 0,75. Onda yerinə yazanda 3'dən 0,75 çıxanda bu eləyir 2,25. Bunlar da 0,75. Bunları toplayıram. Bir yerdə deməli bunlar eləyir 3,75. Amma normal şəraitdə dediyinə görə 22,4'e vuracağım. Doğru cavab deməli 84 edəcək. 27-ci sualda bu nə deməkdir? X yəni hər üçünə aiddir. X hər üçünə aiddir. Y florla xlora aiddir. Z də xlorla yoda aiddir. Qaz halındadır bu. Florla xlora aiddir. Ona görə biz bura yazırıq Y-ə A. Bu X-dir. Bu deməli Y-dir. Bu da Z-dir. A-nı bura yazıram. Həm oksidaşdırıcı, həm reduksiyacı flor yalnız oksidaşdırıcıdır. Həm oksidaşdırıcı, həm reduksiyacı xlorla yoddur. O da Z-ə uyğundur. B bəndi. Hidrogenlə hər üçü reaksiya daxil olur. X hər üçünə aiddir. C bəndi. Kükürdlə reaksiya daxil olur. Yod daxil olmur.
Florla xlor daxil olacaqdır. Y-dir bu. Ona görə mən D bəndini bura yazıram. Oksigensiz turşuların duzlarının suda məhlul elektrolizindən. Flor oksigen verir. Aydındır, flor vermir. Florun özünü vermir. Oksigen verir flor özü. Yəni flor olanda oksigen əmələ gəlir. Amma digər halogenlər oksigensiz turşuların, yəni suda məhlul elektrolizindən özlərini verirlər. Yəni ki, o özləri alınırlar. Ona görə də bu yenə də Y ilə Z-ə uyğun olacaqdır. Bu da deməli Y bəndi olacaqdır. Məsələn, bir var natrium flor, bunun elektroliz zamanı flor alınmır, oksigen alınır. Elektroliz dərsində yəni vaxtda bəhs olunubdur. Amma digər halogenlər suda məhlul elektroliz zamanı oksigensiz duzlardan, yəni ki, özləri alınacaqdır. Doğru cavab C, A, D, B, Y olar. Deməli, burada 28-ci sual nəzərdən keçirdək. Gümüş bir nitratı parçalayıram. Əmələ gəlir gümüş, üstə gəl NO2, üstə gəl oksigen. Solda oksigen 3 dənədir, burada 2 var. Bura 0,5 yazır, 2'ye vuranda 1 eləyir, toplayanda 3 eləyəcək. Sonra natrium nitrat. Bu natrium nitrit və oksigen alınır. Yenə də bura 0,5 yazıram. Deməli, gümüş bir nitratın molunu bilmirəm, X götürürəm. Natrium nitratın da molunu bilmirəm, Y götürürəm. Yazı bulan kütlələri eynidir. 170 X gümüş bir nitratdır, 85 Y-də natrium nitrat bunları bərabərləşdirdim. 2X bərabərdir, Y elədi. Deməli, mən Y-in yenə bura 2X yazacağım. Bax, bura. Ona görə bunun qabağına 2X yazıram. Bunun qabağına X yazıram. Aydındır, çünki mən natrium nitratı necə götürmüşdüm? Y götürmüşdüm. İndi Y-in yerine nə yazacağım? 2X pozuram. 2X yazıram. Ona görə natrium nitratın qabağına 2X yazdım. Deməli, əgər mən gümüş bir nitratın qabağına X yazımsa, onun reaksiyasındakilərin hamısının qarşısındakı əmsalı X-ə vuracağım. Natrium nitratda isə 2X-ə vuracağım. Bunu 2X-ə vuranda 0,5 2X-ə vuranda X eləyir. Aydındır və burada deyir ki, qaz qarışıq 112 litrdir normal şərtdə, yəni 5 moldur. 1,5 burada, deməli 1,5 X burada, X burada. 2,5 X-dir qaz, bərabərdir 5. X buradan bərabərdir 2'ye. Mən tapdım ki, X 2'ye bərabər oldu. İndi mən harada 2 gördüm, X gördüm, yerine 2 yazıram. Bura 2 yazıram. Bura 2 yazıram. Bura 2 yazıram. 0,5 2'ye vuranda 1 qalır. Sonra bura 2 yazıram. Bu eləyir 4. Bu da eləyir 4. Bu da eləyir deməli 2. Və bizə deyir ki, duzun mol miqdarı tam parçalamadan alınan duzun mol miqdarı. Duz burada bir dənə bağlanıb 4 mol. Yəni A bərabərdir 4. Alınan metalın mol miqdarı. Metal burada budur. Yəni təbii ki, buradan da olacaq B bərabərdir 2. İndi M 2 vur 170'də 340 eləyir. 4 vurulsun 85'də 140 eləyir. Yəni M də 340 elədi. Deməli, biz indi bunu yekunlaşdıraq. Biz burada nə aldıq? Baxın, diqqətdən 2 mol NO2 aldıq. 2 mol NO2. Yəni bunu bir bu tərəfə qeyd eləyək ki, NO2'ni biz 2 mol aldıq. Oksigen isə 1 mol burada, 2 mol burada, 3 mol aldıq. Yəni oksigeni də bura biz 3 mol yazdıq. Mən istəyirəm ki, bu hissəni bir də izah edeyim ki, tam şəkildə başa düşəsiz, sonra təzədən davam edir. Bir daha deyirəm, bura baxın. Deməli, gümüş bir nitrat parçalanır gümüşə, NO2'ye və oksigenə. Bura 0,5 yazıram. Sonra natrium nitrat parçalanır natrium nitritə və oksigenə. Burada 0,5 yazıram. İndi bura baxın, bu gümüş bir nitratı mən X götürürəm. Natrium nitratı Y götürürəm, ancaq bunların kütlələri bərabərdir. Yəni 170 X gümüş bir nitratdır. 85 Y natrium nitratdır. 2X bərabərdir Y. Deməli, 2X bərabərdir Y nə deməkdir? Natrium nitratın qabağındakı Y-i pozub yerinə nə yazacağım? 2X yazacağım. Aydındır. Səliqəli şəkildə bunu göstəririk. Deməli, gümüşün molu oldu X, amma natrium nitratın molu oldu 2X. Bunu belə yadda saxladıq. İndi biz gətirib reaksiyada, əgər gümüş nitratı X-sə, bunun hamısını qabağındakiləri X-ə vurur. Kimin qabağında hansı əmsal varsa X-ə vurulur. Bunlar 2X-ə vurulur. Diqqətlə baxın. Bu 2X-ə vurulanda bu da elə X eləyir.
Vəssalam. Qaz qarışığı 112 litr, yəni 5 moldur. Qaz qarışığı x burada, 0.5x burada, 1.5x, bu da x 2.5x. Bərabərdir 5x, buradan bərabərdir 2. Demək, indi harada x gördün, yerinə 2 yaz. Bax, biraz qara yaz, daha yaxşı görürsənsin. 2, 2, 2, 0.5 2'ye vuranda eləyəcək 1. Sonra x 2'ye vuranda bu eləyir 4. Bax, 4. Bu eləyir 4. Bax, 4. Bu eləyir deməli 2. Aydın, yəni x-i 2 tapdıq da. Vəssalam, duzun mol miqdarı. Bax, tam parçalamadan alınan duz. Duz bir dənə burada budur 4. Ailədə 4. Metalların mol miqdarı bir dənə bağlanıb 2. Və bu da m qram, bu da m qramdır. Yəni 2'ni 170'e vuranda da 4'ü 85'e vuranda 340 eləyir. M də buradan bərabərdir 340. Yəni biz bu hissəni təmiz tapdıq. Yəni m-i tapdıq, a-nı tapdıq, b-ni tapdıq. Mən də deyirəm ki, NO2 2 moldu. Oksigen 3 moldu. Bax, keçirik bu tərəfə. Yazdım. Düzdürmü? Mənə lazımdır ki, x və y. Bunun hansı NO2, hansı oksigendir. Burada yazıb ki, x və y-dən qaz qarışığı soyuq sudan keçirilən zaman x qazı tam sərf olunur. Məhlulda yalnız bir turşu alınır. Yəni, burada NO2 oksigenlə sudan keçirilir. Bir dənə turşu alınır. Bunu da biz əmsallaşdırmışdıq bayaqlarım. Bu 2 moldu. Bu 3 moldu. Bura 4 yazıram. Bura 1 yazıram. Və görürsünüz 2 bölü 4 0.5 eləyir. 3 bölü 1 3 eləyir. Hansı kiçik o tam sərf olunur. Deməli NO2 əvvəl neçə idi? 2 idi. Baxın. Yəni əvvəl məsələn yox idi. Təbii ki yox idi. Gəldi 2 oldu. Düzdürmü? Yəni əvvəl NO2 yox idi axı. Baxın reaksiyanın əvvəlinə. NO2 sonradan əmələ gəlib də. NO2 0 idi, gəldi oldu 2. Ondan sonra tam sərf olundu. Dedim, hansı kiçisi o tam sərf olundu. Daha qalmadı. Amma oksigen burada artıq qalır. Oksigenin bu üçünü yadımda saxlayıram. Görün bu NO2 2 mol sərf olundu. Bu nə qədər sərf olunur? Bu 0.5 sərf olunur. Oksigen 0'dan 3'e gəlib. Bu heç. Sonra 0.5 sərf olub nə qədər qaldı? Təbii ki, demək 3'dən 0.5 çıxanda bu zaman bu 2.5 eləyəcək. Baxın, gəlib düşəcək bura. Belə. Aydındır? Yəni 2'ye yox, 2.5. Başa düşdünüz mən yoxsa yox? Yəni NO2 2 idi. Oksigen 3 idi. Bir də yazıram. Deyir NO2, üstə gəl oksigen, üstə gəl su. Elə deyir də. X-dən y deyil, soyuq sudan keçirdi. Bir dənə turşu əmələ gəl. Əmsallaşdırdıq. Bizə lazımdır burada, bizə deyir x, y hansıdır. Bilmirəm, bu qrafik hansıdır. Bu qrafik 1 x-dir, 1 y-dir. Bilmirəm axı. Bu 2 moldu, bu 4, bu 3 moldu, bu da 1. Düzdürmü? Burada yazıb ki, x və y-dən ibarət qaz qarşısı soyuq sudan keçirilində x tam sərf olur. Tam sərf olan hansıdır? 2 bölü 4 0.5, 3 bölü 1 3 hansı kiçiksə o tam sərf olur. NO2 tam sərf olur. Ona görə bu x NO2'dən bu oksigendir. Və NO2 tam sərf olur. Yəni əvvəl reaksiyadan lap əvvəldə 0 idi. Sonra NO2 2 alındı. Sonra tam sərf oldu. Və bu tam sərf olanda oksigen nə qədər sərf olunur? Oksigen 0.5 sərf olunur. Yəni oksigen 0'dan gəldi 3'e 0.5 sərf olunur. 2.5 qalıb belə. Bu qrafikdə belə olacaq. Sonra burada 30-cu sual yazıb ki, metalın qatı nitrat turşusundan reaksiyası. Yenə əvvələ qayıdır. Bax, nə yazıbdır? Parçalanma prosesindən sonra alınan metal. Parçalamadan sonra bunlar alınıbdır. Burada da metal budur. Gümüşdür da. Gümüş nitrat turşusundan reaksiya daxil olacaq. Deməli, gümüş, üstə gəl HNO3, əmələ gəlir gümüş 1 nitrat, ki, qatı yazıbdır. NO2, üstə gəl su. Düzdürmü? Və burada deməli, sağda 2 dənə azot var, burada 2 yazıram. Hidrogen solda 2 dənə oldu, sağda 2 dənə oksigen solda 6 dənədir, sağda da 6, düzdür bu. İndi neçə mol gümüş alınmışdı? 2 mol, bax. Həmin 2 mol gümüş reaksiya daxil olur. Bizə deyir ki, reaksiya daxil turşun kütləsi x qram, bu 1 moldur, bu da 2 vurulsun
63'dür. Bu da eləyir deməli 252. Bizdən nəyini soruşur? Kütləsini soruşur da. 2 vurulsun 63 vurulsun 2 252 qram. Yəni bu 252 qram eləyir. Bu da deyir ki, turşunun reduksiya uğrayan mol miqdarı. Reduksiya uğramaq nə deməkdir? Baxın, 2 dənə azotun biri duz olaraq qalıbdır. Oxtaşma dərəcəsi dəyişmir. Amma 1 molu azalıb oxtaşma dərəcəsi. Yəni 1 mol. Aydındır. 2 mola bilmirəm nə qədərdir. Amma 1 mol gümüş olanda 1 mol reduksiya olubdur. Aydındır. O da burada neçəyə bərabərdir? 2-yə bərabərdir. Bunda cavabı 2 olacaq.